Ağstafa şəhər mədəniyyət sarayında pandemiya dövrü nəzərə alınmaqla sosial məsafə qorunmaq şərti ilə yazıçı Gülsüm Adil qızının şəhidlərimizlə bağlı yazdığı kitabların təqdimatı keçirilib. Təqdimat mərasimində şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra kitabda şəhidlərimizlə bağlı yazılmış şeirlərdən məktəblilər tərəfindən bir neçə misra səsləndirilib. Nə Erdoğan, nə də İlham əldən verməz bu torpağı. Bir bədəndə iki candır. Türkiyə Azərbaycandır. Tədbirdə çıxış edən müəllif şəhidlərimizin qəhrəmanlıqlarından, 28 il sonra torpaqlarımızın düşmən tapdağından azad edilməsindən və bu azadlığımızın məhz şəhidlərimizin qanı bahasına əldə edilməsindən danışıb. Sonra şəhidlərimizlə bağlı yazılmış kitablar Ağstafa Mərkəzi Kitabxanasına hədiyyə edilib. Təqdimat mərasimində çıxış edən şəhid ailələri onları diqqətdə saxlayan və onların övladlarını tarixlərə yazan yazıçılara minnətdarlığını bildirib. Ümumiyyətlə, neçə vaxtdır bu aksiyanı biz davam elətdiririk. Rayon artıq bitirmək üzrə rayonlarda olan təqdimatlarımızı. Mən yenə də minnətdaram Ağstafa Rayon Mədəniyyət Mərkəzinin təşkilatçılarına. Çox gözəl, yüksək səviyyədə bugünkü tədbiri keçirtdilər. Çox sağ olsun Gülsüm xanım. Sərxanla bağlı 3 kitab həsr eləyib. Çox sağ olsun, təşəkkür edirəm ona ki, bizi heç vaxt yaddan çıxartmır. Lalə Əliyeva, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.